dikilir gözlərim sən gedən yola. Bu həsrət yolundan dönən deyilsən. Ötsə neçə illər, neçə fəsillər, qəlbindən sevgimi silən deyilsən. Qışda çiçəklənən ağac bar verməz, özüm öz dilimlə sənə get dedim. Eşqin ürəyimdə yaşayar, solmaz, sevgimi özümlə sən apar dedim. Getdin, ürəyim də getdi səninlə. Göz yaşım isladır yanaqlarımı, ayrılıb gedərkən ancaq özünlə götürüb apardın xəyallarımı. Demə bu dünyada sən nəfəsimsən, bu sənsiz dünyamda sənsiz qalmışam. Bilməzdim sən mənim ancaq özümsən, mən özüm özümü sənsiz qoymuşam. Həsrət alovundan tonqal qalıyıb, arxana baxmadan tərk etdim məni. Şirin xəyalları xatırlayaraq, gəl mənə kömək et, unudum səni. Sənsiz döyünməyir, susur ürəyim, ömrümün qışında bahar çiçəyim. Heç zaman solmayan arzum, diləyim, gəl mənə kömək et, unudum səni. Bilmirəm hardayam, nəfəs alım. Varmıyam, yoxmuyam, bilə bilmirəm. Səni ürəyimdən silə bilmirəm, gəl mənə kömək et, unudum səni. İşıqlı sabahım gecədir indi, kaman tək sızlayan qəlbimi dindir. Sənsiz yaşamağım çətindir, çətindir, gəl mənə kömək et, unudum səni. Küsüb taleyimi acı qədərə, bu ömür yolunu keçirəm sənsiz. Yadıma düşürsən baxsız, vədəsiz. Gedərdik əl-ələ üzü yoxuşa, yağış isladardı bizi nafayda, əllərin əlində qaçardı tərdən, həsrətə əlvida biz deyə-deyə. Soyuqdan donardı əllərin sənin, alıb ovucuma o əllərini, sevən ürəyinin yanar oduyla isindirərdi. Qızartı çökərdi yanaqlarına, məcnun söyüdlər tək başını dikib, üzümə baxmadan yaman susardı. Yadıma düşürsən baxsın. Bu da gözlərdim səni həmişə, çiçəklərə qonan kəpənəklər tək, gələrdin uzaqdan sən mənə qonan. Süzərək göylərdən inən mələkdir, gözlərin gözünə dikilib qalar, sənin varlığını mən unudardım, sehirlənmiş kimi sənə baxar. Şıltaq ləfələrin xoş sümzməsi məni ayırardı xəyaldan bəzən, bir anda çaşardım. Görən nə zamandır sənə baxdığım, sən nə vaxt gəldin ki, mən heç duymadım. Qucmaq istəyərdim bütün dünyanı, sevincdən atılıb düşmək istərdim, dəcəl uşaqlar tək uçmaq istərdim. Yadına düşürsən baxsız, bədəsiz. Tez-tez dalaşardıq, küsərdik bəzən. Barışmaq istərdi ürəklərimiz. Bəs necə, bəhanə lazımdır bizə, tezcə tapılardı bəhanəmizdə. Qolumu doluyub sənin belinə, uçardım sevincdən sənli günündə. Deyərdim, varmı ki elə bir qüvvə səni ala bilsin bu əllərindən? Deyərdim, ey Tanrı, ayırma bizi, biz ki yaranmışıq bir-birimiz üçün, qoy birgə döyünsün rəklərimiz, çaxsın ildırımlar, yurdlasın şimşək, yusun yer üzünü sellər, qoy sular. Amma Tanrı qoy almasın səni, bəh-bəh qucam bu qollarımdan. Səni itirsən mən, susar ürəyim, kəsilər nəfəsim, gedər taqətim, bu qara torpağa dönər cəsədim. Küsüb taleyim acı qədərə, bu ömür yolunu keçirəm sənsiz. Nə fayda canlıyam, hissiz, durumsuz, düşürsən yadına baxsız, vəyətsiz.